Hərəkət Əlparaq kəndində fərdi evdə partlayış baş verib. Kənd sakini Məmməd Məmmədovə məxsus evdə qeydə alınan partlayışda 2 nəfər xəsarət alıb. Hadisəni Aynı Sivinin Qarabağ bürosundan Ramil İbrahimov işıqlandırıb. Hadisə gecə saat 1 radələrində baş verib. Qonşuların sözlərinə görə gecə yuxudan oyanan ev sahibi Məmməd Məmmədov siqaret yandırmaq istəyib. Partlayışın şiddətindən Məmməd Məmmədov pəncərədən çölə düşüb. Burada qaçıq gəldi ki, burada dolab dağıntı. Ev üyəsi Məmmədov Məmməd bayırdadır. Pəncərədən düşüb, qapılar bağlı qalıqdır. Ancaq yoldaşı içərdə olub. Çatdım Məmməd nə olub? Dedi, yoldaşımı çıxardım. Oğlum, qonşum uşaqları, yoldaşı da çıxartdılar. Partlayış nəticəsində evin tavanı uçub. Evdə olan 57 yaşlı Məmməd Məmmədov və həyat yoldaşı 55 yaşlı Rübabə Məmmədova müxtəlif dərəcəli yanıq xəsarətləri ilə Bərdə Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Yaralılara ilkin tibbi yardım göstərildikdən sonra gecə saatlarında paytaxtda yanıq mərkəzinə yola salınıb. Vəziyyətləri orta ağır qiymətləndirilir. Fövqəladə Hallar Nazirliyinin Bərdə yanğından mühafizə hissəsindən də partlayışın qaz sızmasından baş verməsini ilkin ehtimal olaraq təsdiqlədilər. Hazırda faktla bağlı araşdırma aparılır.